Azərbaycan ordusunda hərbi aviasiya və müxtəlif təyinatlı pilotsuz uçuş aparatlarının da cəlb olunduğu təlimlər davam edir. Təlimlər çərçivəsində pilotsuz uçuş aparatlarının heyətləri havadan müxtəlif hündürlüklərdə kəşfiyyat aparır. Pilotsuz uçuş aparatlarının heyətləri həmçinin şərti düşmənin mövqelərinin, o cümlədə müdafiəsinin dərinliyindəki hədəflərin aşkar edilməsi və müvafiq məlumatların idarə etmə məntəqələrinə göndərilməsi üzrə tapşırıqları icra edir.